Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Məşhur aktyor Gündüz Abbasovun qızı vəfat edib. Bu barədə sosial şəbəkədə məlumat yayılıb. Bildirilir ki, 62 yaşlı Dildar Bədirova bugün dünyasını dəyişib. Qeyd edək ki, Dildar Bədirova Gündüz Abbasovun birinci evliliyindən dünyaya gəlib. Gündüz Abbasovu kinoda onun Böyük Ürəyi və Bir Qalanın Sirri filmlərində ifa etdiyi rollar məşhurlaşdırdı.